Sosial sahə üzrə ekspert İlqar Hüseynli sürətlə yayılmağa başlayan Delta ştammı COVID-19-a qarşı vaksinasiya prosesi və ölkəmizin bu proseslərə qarşı nə dərəcədə hazırlıqlı olduğu barədə kanalımıza geniş müsahibə verib. Sözü gedən müsahibəni sizlərə təqdim edirik. Deməli, Azərbaycanda hazırda COVID-19 pandemiyası yeni mərhələyə keçib deyirlər və bizdə də Delta ştammının artıq belə deyək, təsdiqlənib ki, bir neçə nəfərdə yoluxma qeydə alınıb. Ümumiyyətlə, Delta ştambı nədir, nə qədər təhlükəlidir? Yəni, bu haqda istəyiriz sizin fikirlərinizi bölüşək. Ümumiyyətlə, dünyada baş verən bu proses həmişə, yəni COVID-19 ilə bağlı olan prosesdə həmişə bir narahatçılıq hökm sürür. Dünyanın çox ciddi bir problemini hal-hazırda yaşamaqda davam edirik. Koronavirus infeksiyası yayıldığı gündən cəmiyyətdə və tibb elmində həmişə narahat doğuran bir faktor var idi ki, sürətli vaksinləşmə prosesinin həyata keçirilməsi. Və bu sürətli vaksinasiya prosesi o qədər sürətlə həyata keçirilməli idi ki, yeni yoluxmaların sayını, qarşısını almağa deyək ki, çox yetərli olmalıydı və nəticə itibarilə tədricən biz yeni yoluxmaları azaldaraq koronavirus infeksiyasının COVID-19-un kökünü kəsməliydik. Əgər bunu biz sürətlə etməyi bacarmırıqsa, ümumiyyətlə söhbət yalnız Azərbaycanda getmir, ümumiyyətlə dünyada bu baş vermirsə, sözsüz ki, həmin COVID-19-un, o virusun müxtəlif mühitlərdə, müxtəlif deyək ki, dönəmlərdə, fəsillərə uyğun yeni-yeni artıq formaları peyda olur. Yəni, burada onun adının nə və necə olmasından asılı olmayaraq, istər delta olsun, istər qeyri-delta, bu həmin əski koronavirus virusların yeni mühitə formalaşaraq, uyğunlaşaraq, mutasiya prosesindən keçərək yeniləşməsi deməkdir. Yəni, bu anlamda, biz bu günləri yayılan yeni bir adla COVID-19-un delta formasının, deyək ki, adının nəyin necə olmasına asılı olmayaraq, elə həmin yenə də COVID-19-u, həmin virusu və onun daha da çox, deyək ki, müxtəlif mühitlərə dözümlülüyünü təmin olunmuş variantıdır. Yəni, o özü-özünü, öz dözümlülüyünü artıraraq, belə deyək ki, mövcudluğunu saxlamağa xidmət eləyir. Bilirsiniz ki, çoxlu sayda artıq vaksinlər yaradılıb, böyük iri əczaçılıq şirkətləri, farmasevtik fəaliyyətlə məşğul olan alimlər, virusologlar artıq bu, deyək ki, bir ştampı laboratoriya şəraitində, bir ştampın deyək ki, müalicəsini təmin edə biləcək virus əleyhinə vaksinləri yaratdığı dönəmdə artıq həmin o vaksinasiya prosesinin zəifliyi və sürətin az olması daha yeni formalı virus COVID-19-un yaranmasına və mutasiya uğramış yeni-yeni modellərinin ortaya çıxmasına səbəb olur ki, bunlardan da biri məhz indi hal-hazırda haqqında danışdığımız delta ştampıdır. Müxtəlif manipulyasiyalar var, bilirsiniz ki, bunun ətrafında. İstər dərman bazarına təsiri ilə bağlı, istər dünyada iri nəhəng əczaçılıq şirkətlərinin dominantlığının təminatı ilə bağlı müxtəlif manipulyasiyalar var, amma hər halda bu manipulyasiyaların arxasında həm də bəzi hallarda əsaslandırılmamış səbəblər dayanır. Yəni, çox insanlar düşünməsin ki, COVID-19-un özü haradasa biznes maraqlarına xidmət edən ortaya atılmış bir məsələdir və yaxud da ki, elə bu süni şəkildə doğrudan da dünyada yayılır. Bu iddiaların arxasında çox ciddi faktlar dayanmalıdır. Amma bizim isə əsas faktımız ondan ibarətdir ki, hal-hazırda koronavirus infeksiyasından yoluxanlar var, dünyasını dəyişənlər var. Bilirsiniz ki, ötən dövr ərzində
Azərbaycan kifayət qədər sayılı seçili həkimləri dünyasını dəyişdi. Hətta bu mübarizə meydanında. Bizim çox yaxşı, deyək ki, hüquq müdafiə sahəsində çalışan insanlarımız, vəkillərimiz, tanınmış elm adamları, o cümlədən ailələrimizdə çox yaxın insanlarımız dünyasını dəyişdi. Və bu kütləvi dünyasını dəyişmələr bir daha onun sübutudur ki, məhz bu koronavirus infeksiyası çox ciddi bir bəla olaraq dünyanı ağışına alıb və bizim də burada əsas, deyək ki, Azərbaycan vətəndaşının da bu məsələdə mövqeyi ondan ibarət olmalıdır ki, həqiqətən də vaksinləşmə prosesində iştirak etməlidir. Çünki hər bir vaksin, hər bir, deyək ki, o immunitetin yaranması, immun sistemində bu virusun yaşamasının qarşısını alması üçün yeni orqanizmdə yaranan həmin o virulentlik və bu dözümlülük təbii ki, COVID-19-un da yeni ştamplarının yaranması üçün meydanın açılmasında belə deyək ki, çox deyək ki, öz rolunu oynayır. İmkan vermir ki, yeni bir meydan açılsın, yeni bir mutasiya prosesi nəticəsində təzə formalı ştamplar yaransın. Yəni, burada o ştampın xarakterinin, xüsusiyyətindən geniş yeniliklər barəsində danışmaq olmaz. Sadəcə olaraq, daha dözümlü, deyək ki, həm mühit baxımından, həm də virusun orqanizmdə yaşaması baxımından daha dözümlü, yeni-yeni, deyək ki, formalara keçid alır həmin COVID-19-un virusu. Baxın, vaksinlərdən danışdıq. Artıq bir neçə ölkə vaksin istehsal edib və Azərbaycan da bunlardan alıbdır. İstər Almanya, istər Çin və Rusiya. Siz bir, belə deyək ki, bu sahədə mütəxəssis kimi hansı ölkənin belə deyək, istehsal etdiyi məhsulun, yəni dərmanın vurulmasının lehinəsiz? Bilirsiniz, bu ümumiyyətlə daha keyfiyyətli texnologiya, daha deyək ki, modern zavod istehsal imkanları olan ölkə kimi götürsək, biz təbii ki, bu Almanya ümumiyyətlə birinci yerdədir. Dünyada Alman texnologiyası həm də dərman preparatlarının istehsalı baxımından dünyada lider ölkələr sırasındadır. Bu günləri Almanya nəinki dərman istehsalı, digər texnoloji imkanları baxımından daha etibarlılıq qazanmış bir ölkədir. Burada ola bilsin ki, deyək ki, Çinin istehsalı olan vaksinlə elə Almaniyanın, Rusiyanın istehsal etdiyi vaksin arasında çox da böyük fərqlər ortada olmasa da belə, biz həm də öz insanlarımızı, ümumiyyətlə insanların həmin dərmana psixoloji olaraq inamının əhəmiyyətli olmasını düşünməliyik. O orqanizmdə elə bil ki, tənzimlənmə bir prosesini, o orqanizmin özündə etibarlılıq bir prosesini stimullaşdıran bir faktordur ki, həm də sağalmaya çox ciddi şəkildə təsir edən faktordur. Yəni, biz bu baxımdan götürsək, təbii ki, bu bizim ölkəmizə gələn vaksinlər içərisində Almanya istehsalı olan Pfizer-in tətbiq olunması çox, deyək ki, yaxşı olar, etibarlıdır. Orada hətta o virusa qarşı dözümlülük faiz göstəricisinə görə, daha doğrusu virusun qarşısını alması üçün o imkanları baxımından daha çox faiz göstəricisi məhz həmin o Pfizer vaksinində qeydə alınıb. Orada səhv etmirəmsə 89-90%-ə yaxındır. Amma bunun nə dərəcədə ölçülməsi, nə dərəcədə yoxlanılması artıq o şərti bir, deyək ki, yoxlamalardır. Orada dəqiq rəqəmlərin, 100-100 dəqiq rəqəmlərin özündə də biraz şübhəli, deyək ki, məsələlər çıxa bilər ortalığa. Amma hər halda bu günləri artıq hətta Azərbaycanın özündə nə baş verir? İnsanlar arasında artıq seçim baxımından çox ciddi problemlər yaşanır. Nə mənada? O qədər Pfizer-ə olan ehtiyaclar böyükdür ki, biz deyək ki, təbibin portalında vaksin üçün qeydiyyata düşərkən
Başı şehri ve etrafında olan Pfizer ile temin olunmuş klinikalara artık avgust ayının sonuna, sentyabr ayının ortalarına kadar növbe almak doğrudan da çok çetindi. Bunu yani insanların artık özlerinin yanaşmasında da biz görebiliriz. Ve buna göre de çok adamlar artık Lənkəranda, Qubada, hatta Bakıda yaşamasına bakmayarak Lənkəranda, Qubada Pfizer vaksinine göre növbədə dayanırlar. Daha tez vaksinləşməni isteyen insanlarımız var ki, onlar gedirlər, tutaq ki, portaldan daha yaxın tarix üçün Lənkəranda və Qubada olan klinikalarda qeydiyyata düşürlər ki, tez Pfizer vaksinindən istifadə etsinlər. Amma baxmayaraq ki, həmin Çinin və Rusiyanın təklif elədiyi və bizim aldığımız vaksinlər elə Bakı şəhərində çox da şiddətli növbədə, ol növbə gözləmədən tez bir qısa zamanda getmək, vaksini vurdurmaq mümkündür. Yəni bu tələbatın özü artıq bir avasitə onun göstəricisidir ki, daha çox vətəndaşlarımız Pfizer istehsalına, Almanya'nın istehsalına üstünlük versinler. Təbii ki, və mən vətəndaşlarımıza da haqq verirəm ki, doğrudan da ən yaxşı texnologiyanın, inkişaf etmiş texnologiyanın istehsal elədiyi ölkədə Amerikanın istehsalı, Almanya'nın istehsalı olduğu halda biz bu texnoloji deyək ki, üstünlüyə daha çox can atmalıyıq və özümüz də ona daha çox üstünlük verməliyik. Ümumiyyətlə, belə deyək ki, Azərbaycanın öz potensialları var mı ki, məsələn, həmən dərmanların başqa bir adda Azərbaycan özü çıxarsın və yaxud da... İstehsal baxımından mı sual? Xeyr. Bilirsiniz ki, mən bu artıq bir neçə dəfədir ki, biz mətbuata bundan bağlı müsahibələrimdə mən deyirəm. Mən xeyri çox sualınızdan dərhal sonra çox konkret dedim. Yəni, o biraz bəlkə də çox konkret səsləndi, amma bugün o konkretliyin arxasında günün reallığı dayanır. Biz nəyə istinad edirik? Bugünləri əgər hansısa bir vena daxilinə vurulan infuzi məhlulu götürək, tutaq ki, natri xlorun 0,9% məhlulu, bu bilirsiniz ki, tibbi praktikada çox geniş tətbiq olunur. Xüsusən əməliyyatlar dönəmində, əməliyyatlardan sonraki dönəmində və natri xlorun mayesi çox... Natri xlor nədir? Sadəcə olaraq bizim tanıdığımız duzun suyla hazırlanmış məhluludur. Və onun apirogenliyi təmin olunur, onun müəyyən o texnoloji proseslər zamanı çox sadə bir istisal imkanlarına malik olan bir dərmandır. Əgər biz bunu xarici ölkədən alırıqsa, bu doğrudan da çox ciddi bir böhran deməkdir. Əczacılıq sənayesinin Azərbaycanda olan böhranının göstəricisi. Ona görə ki, bizim zavodlarımız yoxdur, əczacılıq zavodlarımız yoxdur, texnologiya yoxdur, avadanlıqlarımız yoxdur. Ən sadə dərman preparatlarını biz bugünləri idxaldan asılı vəziyyətdə saxlamışıq. Yəni, başqa-başqa ölkələrdən, Rusiyadan, Ukraynadan hətta biz dərman alırıq. Gürcistandan dərman alırıq. Belarusiyanın zavodlarından dərman alır Azərbaycan. Yəni, bu o qədər primitiv bir... Özbəkistandan dərman alır, təsəffürləyin. Bu o qədər primitiv bir, belə deyək ki, o qədər gülünc bir vəziyyət ki, artıq bu vəziyyətin olduğu şəraitdə biz bugünləri artıq mən dünyada qlobal bir prosesə qoşulub, mən vaksin istehsalçı olacam deməyimiz kifayət qədər yersiz iddia kimi görünür. Amma ola bilsin ki, Azərbaycan gələcəkdə qeyri-neft sektorunun inkişafına çox ciddi yatırımlar qoya bilər, çox ciddi, belə deyək ki, niyyətlər ortaya qoya bilər və elə bir modern texnoloji qurğularla və laboratoriyalarla təchiz olunmuş farmasevtik zavod dikə bilər ki, özü qonşu dövlətləri həm də təmin etmək gücündə ola bilər. Yəni, əgər bu yoxdursa, bugünləri biz vaksin istehsal edəcəm və öz vətəndaşlarımı öz vaksinimlə təmin edəcəm deyə bir şey yoxdur. Hazırda informasiyalar var mı ki, əhalinin neçə faizi vaksinləşmə prosesindən keçibdir və
Bu ne kadar olmalıdır ki yoluxma sayı minimuma insin? Bilirsiniz, bu adi deyək ki, riyaziyyatdır da. Burada biz durup yine de konkret rəqəmə istinad edilirik ve iddialı olmağımız doğru görünməz ki, yox, əgər 72,8% dəqiq rəqəm olmalıdır ki, biz daha yoluxmayaq. Yəni bu absurddur. O niyə o yerdə qalan o 28 neçə faiz vətəndaşımız əgər yoluxarsa, onlardan təzədəndən yoluxmaq imkanlarımız deyək ki, o öz qüvvəsində qalmayacaq mı? Sadəcə olaraq vaksinləşmə dövrünün o müddəti var. Həmin o müddəti biz deyək ki, tezləşdirmək və vaxtı-vaxtında onu icra etməliyik ki, həmin o insanlar yenidən yoluxma prosesinə məruz qalmasınlar. Yəni bu bir çiklik bir prosesə çevrilib. Artıq mən deyim ki sizə ki, necə ki bizdə illər öncə məsəl üçün müəyyən o viruslarla bağlı periodik vaksinləşmə prosesi keçirilirdisə, bu da artıq bizim həyatımıza daxil olur, o periodikləşməlidir. Amma ümumən götürəndə ehtimal nəzəriyyəsində əgər imkanlarından biz çıxış etsək, təbii ki 50+1% çox yaxşıdır, amma 60%-in üstündə hər il o vaksinasiyanı saxlaya bilsək, biz bəlli bir dövrdən sonra ümumiyyətlə bu COVID-19 virusunun sonuna yaxınlaşa bilərik. Yəni burada Azərbaycan axı Azərbaycan yalnız özü qapalı bir ölkə olaraq bu məsələyə yanaşmamalıdır. Biz dünyadan bu məsələdə asılı vəziyyətliyik. Dünyadan çox asılı vəziyyətliyik. Yəni burada məsəl üçün mən bilirəm ki, artıq bizim vaksinasiya Azərbaycanda 30%-a bildiyim qədər yaxınlaşıb. Yaxşı rəqəmdir. Bəzi ölkələrlə müqayisədə, məsəl üçün mən dünənləri bəzi ölkələrdən baxdım, demək ki, məsələn Estoniyanı götürək. Estoniyada artıq birinci dozanı almış vətəndaşların sayı 60% üzərindədir, 60-61%, amma tam ikinci dozanı almış insanların sayı artıq 32%-dir. Və proses sürətlə gedir. Əgər orada tutalım, onu 50%-a çatdırsalar, müəyyən risklərin qarşısını almağa nail ola biləcək. Amma yerdə qalan 50% bəs, tutaq ki, Azərbaycan da 50%-a yaxınlaşacaq. Deyək ki, 50%-a yaxınlaşacaq. Amma o 50%-in içində bir dönəm vaksinləşmə prosesini arxada qoymuş insanların yenidən revaksinasiya dövrü yaxınlaşır. Başa düşdünüz mü? Burada bu siklin nə dərəcədə işlək mexanizmə çevrilməsi bizim gələcəkdə COVID-19-la mübarizədə qəti olaraq qələbiyə nail olmağımızı şərtləndirən, stimullaşdıran ən vacib faktordur. Yəni, vaksinasiya ilə də yanaşır. Revaksinasiya burada çox əhəmiyyətlidir. Ki biz o faiz nisbətini həm qaldıra bilək, həm də deyək ki, müəyyən o normada saxlaya bilək. Yəni, burada duraq deyək ki, bu günləri, mən bu günləri 70% insanlarımızı tam vaksinasiya prosesinə həyata keçirdik, vaksinləşmə baş verdi. Amma o 70%-in bir il bundan öncə vaksin vuran insanların yenidən vaksinləşməsi məsələsi. Yəni, burada bir çox maraqlı bir, deyək ki, o həndəsi silsilə ilə bu artan ritmlə baş verməlidir. Əgər yox, elə belə sadə yanaşsaq ki, mən bir dəfə vurdurmuşam, qutardı, biraz mübahisəli məsələdir. Ümumiyyətlə, prosesin özündə çox mübahisəli məqamlar var. Biz onu, həm vətəndaşlar özləri bunu anlamalıdırlar ki, iştirakçı olmalıyıq. Məsələnin içində iştirakçı olmalıyıq. Səndən, məndən, Azərbaycanın digər vətəndaşlarından çox şəxslidir. Burada risk faktorunda, risk qrupunda olan insanlar da var. Onlara vaksinləşmə əks göstərişdir. Amma o demək deyir ki, o yoluxmayacaq. Amma vurmaq olmaz vaksini. Tutalım, ciddi onkoloji xəstədirsə, buna vaksinləşmə olmaz. Yox, əgər vaksinləşmirsə, o demək deyir ki, onkoloji xəstədirsə, bu yoluxmaya bilməz. Yəni, çox ciddi səbəblər və bizdən asılı olmayan problemlər də var ortada. Baxın, elə burada məsələ bildirdiniz ki, əhalinin verəcəyi qərardan çox şeylər asılıdır.
Və bəzi sosial şəbəkələrdə müzakirələr gedir ki, vaksin insan ömrünü azaldır. Bəzi yerlərdə mübahisələr gedir ki, nəyə görə adi insanlara, yəni kasıb təbəqiyə Kitayın, Çinin daha doğrusu istehsal etdiyi vaksin vurulur. Ancaq belə deyək, daha yuxarı sinif insanlar Almaniyanın və Amerikanın və digər ölkələrin vaksindən belə deyək, istifadə edirlər. Bu səbəblər nədir? Nəyə gətirsin? Baxın, sualınızın əvvəl birinci hissəsinə cavab vermək istəyirəm. Müharibə illərində çiçək virusundan, taun vəba pandemiyası ilə insanlar kütləvi şəkildə qırılırdılar. Və mən sizi tarixi əgər geri faktlara biz nəzər yetsək, hətta küçələrdə, prospektlərdə, dalanlarda meyillər qalması halları müşahidə olunurdu. Onları briqadalar, xüsusi briqadalar yığılmışlar, yandırırdılar. Amma o kütləvi qırğınların sonunu nə vaxt yaxınlaşdırdılar, o vaksinlər ona qarşı peyvəndləşməni, vaksini kəşf olunan kimi. Bir demək, çiçək, demək olar ki, dünyada çiçəyin, vəbanın, taunun, dəhşətli bu epidemiyaların, virusların kökü demək olar ki, tamamilə kəsildi. Nə zaman? Vaksinasiya prosesi başlayandan sonra. Bəyəm onda yaxşı, indi belə götürək, şərti bir fikir götürək. İnsanların kütləvi qırılması yaxşı idi, yoxsa vaksinlə, tutaq ki, vaksinləşmədən sonraki ömür qısalmasında şərti harsansa dedikodular. Yəni, bu, onun heç bir elmi, sübutu, elmi əsası yoxdur ki, vaksin vurulacaq, ömür qısalacaq. Ümumiyyətlə, bilərsiniz ki, dünyada ömür sürəsinin sayı kifayət qədər artmaqda artan tendensiya ilə gedir. Məsələn, Yaponiyada artıq 100 il və 100 üstü yaşamaq haqqında insanların deyək ki, mübarizəsi artıq başlayıb. Niyə mən 110 il, 120 il yaşamamalıyam? Yəni, biz 60 yaş, 70 yaşı bunlar zaman ömür hesab edirlər. Gənc ömür hesab edirlər az qala. Yaponiyada vaksinləşmə prosesi aparılmırmı? Aparılır. Yəni, bu mənada insanların ömrünü qısaldacaq, ömrünü azaldacaq yanaşması, mən düşünürəm ki, heç bir əsası olmayan yanaşmadır və onun hələlik elmi araşdırmaları ortaya qoyulmayıb. Niyə? Çünki bu o vaxt mümkün ola bilər ki, tutaq ki, hansısa bir alimlər, bir qrup alimlər artıq COVID-19 vaksinini qəbul etmiş insanlar üzərində eksperimentlər apararlar ki, görək bu nə qədər yaşayacaq? O barədə heç bir statistika mümkünsüzdür. Yəni, bəlkə, yəni bu mənada biz onda niyə biz, əgər o dəhşətli vaksinləşmə, viruslardan vaksinləşməni keçmiş insanların ömür sürəsində bu günlər artmalar varsa, bu viruslu, COVID-19-un vaksini ilə bağlı bu cür yanaşma mənə elə gəlir ki, doğru olmayan yanaşmadır və bunu xalqımız Azərbaycan vətəndaşı da bilməlidir. O ki, qaldı sizin sualınızın ikinci hissəsi necə oldu? İmkanlı şəxs. Mən sizə bir qədər öncə bir misalı gətirdim. Deyək ki, Pfizer vaksinindən o qədər böyük tələbat var ki, Bakı şəhərində o xidməti həyata keçirən klinikalarda avqust ayının sonuna, deyəlim, məsələn, Bakı Sağlamlıq Mərkəzində və yaxud da ki, digər klinikalarımızda avqust ayının sonuna, sentyabr ayının ortalarına qədər artıq növbə almaq... Seçə bilirmi? Bəli, seçə bilir. Mən elə ona qayıtmaq istəyirəm. Mən burada artıq bir qədər obyektivliyə sökənən bir fikir səsləndirəcəm. Heç kimdə bir təsirat yaranmasın ki, mən təbibin sözçüsü mövqeyində çıxış edirəm. Xeyr, bəzən doğrunu demək də çox vacibdir və əhəmiyyətlidir. Mən kifayət qədər insanlar tanıyıram ki, giriblər təbibin o portalına, həmin portalda demək ki, axtarış ediblər,
məhz Pfizer vaksinini vurdurmaq üçün Bakı şəhərində yer olmayıb, Lənkəranda, Qubada, növbədə duran çoxlu sayda insanlar tanıram ki, hansı ki onlar heç bir varlı təbəqəyə aid olan insanlar nə övladları deyil, nə özləri deyirlər. Yəni, bu artıq elektron texnologiyalardan, IT texnologiyasının bizə verdiyi imkanlardan kimin nə qədər çox yararlana biləcəyindən asılıdır. Və yaxud da ki, elə insanlar var ki, elə gənclərimiz var ki, mən bilirəm ki, xaricdə təhsil almaq üçün onlar sanki orada o bir şərt kimi tələb olunur ki, Avropanın istehsal olan vaksinasiya olmalıdır, pasportlaşma o cür gedməlidir. Onlar bəzən görsən ki, davamlı olaraq təbibin həmin o elektron bazasında, portalında tez-tez daxil olurlar. Niyə? Çünki ola bilsin ki, Bakı şəhərində hansısa bir şəxs o növbə götürdüyü, məsələn, Bakı Sağlamlıq Mərkəzində və yaxud Mərkəzi Klinik Xəstəxanada götürdüyü növbədən imtina eləyir, portaldan çıxış verir. Və dərhalı bir yeri tez mənimsəyib, tez texnologiyadan istifadə edib, tez növbəsini oraya girə bilir. Yəni, burada artıq kompüter, yaxud da ki, elm, o portalın o qədər hələ ki gücü yoxdur ki, o insanın növbə götürərkən hansı təbəqəyə məxsus olduğunu müəyyənləşdirə bilsin. Yəni, burada insan faktorudur. İnsan faktoru deyil, yəni texnoloji faktorudur. 20 nəfər Lənkəran Qubada istəsə portala daxil olub, həmin o sizin dediyimiz, bizim söylədiyimiz Pfizer vaksindən növbə ala bilər. Və həm də burada bir önəmli məsələ var. O çox bahalı bir dərman preparatıdır, vaksindir və vaksinin hər birinin özü 6 doza saxlayır. Yəni, o açıldısa 6 doza hamıya vurulmalıdır. Yəni, o növbəni elə seçirlər ki, həm də sabahları, məsələn, bu gün ərzində tutaq ki, bir klinikaya 7 nəfər portalda növbəyə düşməyə çalışırsa, 6 nəfər düşübsə və günün elə bir saati varsa ki, 7-cinin növbəti günə salmalıdır. Ki, o yeni açılan, deyək ki, yeni açılan flakona növbəyə dura bilsin ki, bizim bir dozamız da orada itkiyə getməməlidir. Yəni, bu baxımdan o varlığı kasıb, məsəl üçün, belə məsələlər mən düşünürəm ki, əbəsdir, yəni heç bir elmi və onun da hansısa bir sosial, belə deyək ki, əsaslandırması aspekti yoxdur. Vətəndaşlarımız güvənikidə olsunlar, tez-tez təbibin portalında axtarışda olsunlar. Hansı vaksini seçmək artıq onlara asılıdır. Rusiyanı da seçə bilərlər, Çini də seçə bilərlər. Elə insan var ki, elə deyək ki, tutaq ki, onun hansısa bir xarici ölkələrlə əlaqəsi yoxdur, səfər planları yoxdur, ondan Avropa vaksinasiyası tələb eləyən yoxdur. Fərqi yoxdur. Deyərək ki, mən gedim elə Sinovakımı vurdurum da Kitayın. Problemdir. Harada yaxın poliklinikamızda növbə varsa, elə orada da vurduracam. O da var. Yəni, deməli, belə bir iddialar artıq var ortada və bunu eləyənlər də var. Mənim şəxsən tanıdıqlarım içində də var ki, vurdurmaqdan qorxur, ancaq müəyyən sahələrdə bundan istifadə daha doğrusu tələb olunur. Tələb olunduğuna görə rüşvət əlaqələrinə girir və belə deyək, saxta pasport alırlar. Baxın, o da dünyada ən sirli əməliyyat deyək də rüşvət. Rüşvət çox sirli əməliyyatdır. Niyə? Çünki rüşvətin iştirakçısı iki tərəf olur da. Yəni, rüşvətdə üçüncü tərəfin rolu çox az hallarda müşahidə olunur. Ona görə də konkret olaraq o əməliyyatda iştirak edən şəxslərin kimliyini tapıb ortaya çıxartmaq çətin olur. Duymuşsunuz? Əslində, baxanda eşitmişəm. Mən də kuluarlardan, mən də deyək ki, ünsiyyətdə olduğum insanlardan, şübhəli olan insanlardan eşitmişəm ki, belə bir şey var. Hətta cəhd edib, sonradan da alınmayan insanlar da işitmişəm ki, ya yox, bu səhv deyilmişlər, mümkün deyil. Bilirsiniz, orada o hamısı yenə də deyirəm, məsələn, mən proses necə baş verir? O, bəzi vətəndaşlarımız elə bilir ki, o poliklinikada verilən pasport ki var, o sənəd ki var, o sənəd əsr pasportu o deyil. Əsr pasportu o deyil. O, sadəcə olaraq o qeydiyyatı, registrasiyanı təmin etmək üçün verilən sənəddir. Qoy vətəndaşlarımız da bilsinlər. Doza sahib deyilən bir məsələ var.
her bir poliklinikaya, her bir klinikaya doza sayı verilir. Eğer vatandaş bu poliklinikada verilen kağıdı aldısa düşünmesin ki fisiomiyanın problemi məlum oldu. Çünkü o bazadaki məlumatlar, o məlumatlar ötürülməlidir bazıya. Ve 24 saatten sonra her bir vatandaşın COVID-19 İngiliz ve Azerbaycan dilinde pasportu yine de təbibin portalında fiksasiya olunur. Başa düşdünüz mü mən nə demək istədiyimi? Yəni, tutaq ki, X poliklinikası alıb 100 dənə, 100 nəfər üçün 100 dozalıq vaksin. Hə, bu 101-cini verməlidir, necə verəcək? Axı bu, ya onu vurmayıb, vətəndaşa vurmayıb çölə tökə bilər. Nə bilim, nəsə eləyə bilər, yəni vurmaya bilər. Amma o dozanı çəkməlidir. Poliklinikanın həkimi mütləq çəkməlidir ki, o sayılan sabahları portala ötürülən informasiya bir-birini bağlamalıdır. Yox, 101-ci adamdan əgər bu rüşvət alıb ona sadəcə olaraq o poliklinikada kağızı versə, həmin adamın portalda adı elektron bazada fiksasiya olunmaya bilər. Ona isə əsl tələb olunan həmin deyək ki, o bizim istədiyimiz pasport, həmin o pasport o portaldakı olan pasportdur. Başa düşdünüz mən nə demək istədiyim? Yəni bu mənada burada yeganə mümkün yol ola bilər ki, mən həkimdən xahiş edirəm ki, mən bu virusdan qorxuram. Psixoloji stres mən də yarada bilər. Amma iş yerimdən tələb olunur. Hə, onda bəlkəm həkimdən xahiş edir, yalvar yaxar edir ki, bəlkə bunu mənə vurma da, elə çəkmirsən, doza sayı da olaraq qalır. Yəni gəl tökək yerə, gəl tökək nə bilim. Özü ilə cibində bir salafan klok gətirər, deyək ki, elə tök bunun içinə aparıb çöldə atacam zibilliyə. Az istisna olan, çox cahilcə yanaşmanın nəticəsində bu ola bilər. Amma sizin dediyiniz, bax bu nəzarət sistemi qurulmayana qədər həmin o poliklinikada verilən pasportlarla manipulyasiya edən həkimlər də oldu, hətta mən bildiyim qədər tutulanlar da oldu, deyəsən, bir neçə nəfər. Amma sonradan bəlli oldu ki, yox, elə o pasport bu pasport deyilmiş. Əsas pasport portalda hər bir insana və vətəndaşlarımız da bilsinlər, bu cür yollara getməsinlər. Əgər niyyətləri varsa belə bir, deyək ki, məqsədə xidmət eləmək, belə bir yol seçmək niyyətləri varsa, yaxşı olar ki, onu etməsinlər. Yaxud da ki, pis örnəkləri cəmiyyətimizə daşınmaqdan dayanaq. Bizdə bu, ümumiyyətlə, o tendensiyaların qarşısını almaq lazımdır. Mənim həmişə bir klassik ağırlı yerim var. Azərbaycan cəmiyyətində hər şeyimiz azad, ədalətli cəmiyyəti və demokratik sistemlərin qurulmasından gedir. Demokratik seçki sistemlərinin oturuşmasından gedir. Bax, o rüşvətxorluq, o oğurluq, o seçki saxtakarlığı, o nə bilim, o topa bülletiyenlerin atılması meseleleri ne vaxt insanlarımızın şuurundan tamamıyla silinib gedəcəksə, bax o vaksinləşməyə, o pasport almaya, pul verib rüşvətlə pasport almaq niyyətində olmaq kimi iddialara, insanlarımızın iddiası da kifayət qədər azalacaq və biz sivil bir davranışlı deyək ki, münasibətə keçəcəyik. Məhz bu baxımdan da həm də ölkədə, dünyadakı bu ciddi problem olan vaksinasiya probleminə. Çünki bu, bugün dayanan şey deyil. Əgər bu günləri bizim təxmini, deyək ki, proqnozlarımız 2020-ci ilin yayına qədər, 22-ci ilin üzrə istəyirəm, yayına qədər hələ də COVID-19-un mövcudluğunu və ondan sonra ilə bağlı da hələ müəyyən müşahidələrin olacağını biz əgər iddia. Mənə ilə gəlir ki, 2020-2025, 5 il biz həyatımızda bax bu deyək ki, operativ qərargah onu nə qədər çətinləşdirib həyatımızı asanlaşdıracaq və bu dəyişkən xarakterli həyat tərzimizin bizim nə qədər deyək ki, sərtləşib və qeyri-sərtləşməsindən asılı olmayaraq, hər halda bizim stolumuzun üstündə mətbəximizdə COVID-19 sözü fikri və bu barədə bunun ətrafındakı müzakirələr və belə müsahibələr 2025-ci ilə qədər mənim proqnozlarıma görə davam eləyəcək. Yəni, biz də bu 2025-ə qədər, hələ indən sonra bizim tam olaraq 3 il yarımımız var. Bu 3 il yarımımızı həm də onun yaratdığı psixoloji streslərdən azad olması üçün
Yaşıl təbiəti seçməliyik. Bax bu günləri, bax bu günləri o çəkiliş apardınız, yaşıllıqları seçməliyik. Deyək ki, o biraz münasibət sistemlərində, insanların bir-birinə münasibət sistemlərində yumşalmalara getməlidir. Biz bu prosesi həm də psixoloji olaraq qəbul eləməliyik. Dövlətin mövqeyində müəyyən vətəndaşlara qarşı müəyyən o sıxılmaları, sərtləşmələri dayandırmaq lazımdır və s. Yəni burada biz komanda olaraq dövlətin, vətəndaşın, məhkəmə orqan hakimiyyətinin, qanunvericilik hakimiyyəti və ən nəhayət sizin azad mətbuatın gücü ilə biz birgə çalışmalıyıq. Əgər bunu eləyə bilməsək, inandırıram sizə gələcək perspektivdə bizim psixiatrik xəstəxanalarda xəstələrimizin yerləşməsi üçün artıq çabalarımız ortaya çıxacaq. Biz o bəlanı və o problemin də üz-üzə qalmasında belə deyək ki, çətinliklər yaşaya bilərik.